Mənim təqdimatımda Opel Astra OPC Line, qarşılayın. Hər kəs salam dostlar, mən Muhammed Xıdiyev və bugün yenə ölkədə bir dənə olan maşından qarşınızdayım. Belə maraqlı da bir açarı var. Deyəsiniz hansıdır? Gördüyünüz Opel Astra OPC Line. Bəs OPC nədir? Necə ki Mercedes-də AMG var, BMW-də M-Power var, G-Power var daha doğrusu. Opel-də də qərar verib ki, bəs bizim niyə olmasın? Bizim də bir OPC-miz var. Amma bu avtomobil OPC deyil, OPC Line-dır. OPC və OPC Line arasındakı fərq isə budur ki, OPC Line avtomobilin sadəcə xarici görünüşünü OPC eləyir. Yəni gördüyünüz kimi sport duruş, yerə daha yaxın, buferlər və daha çoxsu. Amma OPC-də motor falan, rol, salonun detalları falan hər biri fərqli olur. Sadəcə olaraq bu avtomobilin OPC Line-ın elə bir modelidir ki, bu avtomobildə yəni OPC ilə birə-bir eynidir. Salonun detalları, motorun at gücü falan olsun, hər biri OPC-yə uyğundur. İstəyirəm ki, avtomobilin incələməyinə sizə göstərəcəyim maraqlı məqamlar çoxdur. Getdik. Gəlirik avtomobilimizin ön hissəsinə, bir dənəcə yaxından çək. Burada bizim gördüyünüz böyük faralarımız var. Yəni burada 1, 2, 3, 4, təxmini 5 əl böyüklüyündə faramız var. Bu standart bir qaydamızdır, bunu deməsək olmaz. Faralarımız həmisi adaptiv faralardır. Yəni adaptiv fara nədir? Siz sağa dönəndə, aşağı yuxarı oynayanda maşın faralarda ona uyğun tənzimlənir özü. Burada bizim OPC Line yazımızı görürsünüz. OPC-nin də belə əsas, necə ki Ferrari'nin öz rəngi var. OPC-nin də öz rəngi mavi rəngdir. Bu abritsovkamız əslində metalik rəngdə olur. Sadəcə sahibi tərəfindən qaraldılıbdır. Aşağı buferimizə gəldikdə gördüyünüz kimi buferimiz daha belə bu hissəsi biraz çıxıntılıdır. Yəni maşına daha aqressiv sport görüntü verir. Yəni qabaqdan duruşu maşının çox qəşəngdir. Gəlirik yan tərəfimizə. Burada bir dənə də bizim qaşımızı görürsünüz belə aqressiv görüntü üçün. Keçək yan tərəfə. Yan tərəfdə bizim gördüyünüz orijinal OPC-nin öz 18'li diskləri var. 225, 40, 18 ölçüdə bizim disk təkərimizi görürsünüz. Bir də sizə maraqlı bir funksiya göstərim. 2008-ci ilin maşınında gördüyünüz açarı atıram cibimə. Gəl yaxından çək. Maşın açıqdır da. Əlimi gətirirəm. Maşın bağlandı. İndi bir dənə maşını açmaq istəyirəm. Yəni belə bir maraqlı mövzumuz da var burada. Getdik arxaya. Burada avtomobil Hyperdrive-ın üzvüdür və Drive Show Bakı festivalında çox iştirak elədiyi üçün stikerlərimiz var. Arxa tərəfimizə gəldikdə bizim nəyimizi görürsünüz? Burada qara Astra yazımız var. Burada və OPC Turbo, avtomobil turbo mühərrikdir. Və gəlir egzoz sistemimizə. Burada bizim Remus'un egzoz başlıqlarını görürsünüz. Park radarlarımız falan hər biri öz yerində. Yenə burada biz nə görürük? Hyperdrive-ın öz yazısı, stikeri. Avtomobilin bagaj həcminə gəldikdə sizə bir dənə bagajın açımı göstərim. Bir səliqəli bagajı var. 540 litr həcmində avtomobilimizin bagajı var və bunu bir dənə belə eləyirik, arxaya gedir. Sizə zapaskaları da göstərim ki, necə səliqəli vəziyyətdə, apteçkası falan hər bir şey öz yerində. Bir dənə də göstərmək istədiyim başqa bir şey var. Bunu bağlayırıq. Burada gördüyünüz bizim bu adım bilmirəm, şərh bölməsində qeyd edilərsiniz. Sizə belə deyim, avariyyə vəziyyətdə istifadə olunan həmin o belə gecə vaxtı parıldayan işığımızda adın yazarsınız, bilmirəm düzü. Yəni bu avtomobil hər avtomobildə olmur. Bir dənə yaxından çək, yəni burada özünün də üstündə yazılıb ki, bunu 50-150 metr arası bir məsafədə yerləşdirmək lazımdır. Opelimizin logosu da üstündə. Nəsə, bunu da qoyaq yerinə, göstərəcəyim daha maraqlı məqamlar var. Bundan qutarmalı. Bagajımız 540 litr həcmindədir. Oturacaqları belə deyim, yatırdanda da 1590 litr bagaj həcmi olur. Yəni çox böyük bagajdır. Məncə kifayət qədər eləyir. Hələ sahibi onunla yetinməyib, onun üstünə bir dənə də yaxından çək. Belə gördüyünüz bir dənə açar var əlimdə. Orijinal Peckline firmasının bagajı var. Bu bagajın da həcmi 790 litrdir. Açarımızı salırıq. Bagajımızı açırıq, bir dənə onun üçün çək. Yəni burada da 790 litr bagaj həcmi var. Avtomobildə hardasa ümumi 2500 litr bagaj həcmimiz var. Bu açarımız da belə. Açar getdi cibə. Getdik hara? Gəlir avtomobilin yanacaq hissəsinə. Bir dənə gəl buranı yaxından çək. Həmişə deyirəm burada nə yazılıb, heç nə yazılmayıb. Bu səfər yazılıb. Deməli, nə yazılıb? Heç nə yazılmayıb.
Diqqətlə baxsaq, avtomobilin zavod öz şeyidir və 18, 19, 17-lik disk təkəri ölçülərinə görə avtomobilin təkəri hansı barda olmalıdır, hər biri qeyd olunub. 2.7, 2.5, 2.8. Yəni bu da hər avtomobildə olmayan bir şeydir. Bunu 2008-ci ildən bu yana qalıbsa halaldır, nə deyim. Keçək avtomobilin motorxana hissəsinə. Avtomobildə belə deyim sizə, deyəsiniz necə Stage 2-dir. Stage 2-dir, amma şey yoxdur. Hava filtri, yadımdan çıxmışdı. Sport hava filtri yoxdur. Onun da səbəbi nədir? Orijinalı bizim ölkədə biraz çətin tapılır. Xaricdən sifariş olunub, o da gəliləndə üstünə otuzdurulacaq. Yəni hardasa 250 at gücündə sizin bir ailə avtomobiliniz var. 2500 litrə qədər də bağış həcminiz var. Yəni bundan tərəfə nə istəyirsiniz? Bu avtomobil haqqında sizə əlavə onu da deyim ki, vaxtikən istehsal olunduğu illərdə bildiyiniz kimi Euro NCAP testləri var. Avtomobillərin daha doğrusu davamlılığını deyim, dözümlülüyünü deyim, bunu yoxlayır. Həmin bu avtomobil Opel Astra H modeli həmin istehsal olunduğu illərdə imkan vermirlər. İstehsal olunduğu illərdə həmin Euro NCAP-da birinci yerə layiq görülmüşdür və Avropa bazarında ən çox satılan top 3 avtomobildən biri olmuşdur. Getdik avtomobilin salonuna. Gəlirik avtomobilin arxa salon hissəsinə. Burada bizim gördüyünüz qırmızı remenlərimiz var. Amma qəşəng görsənir, yəni rəngini ilişməyin, qəşəng rəngi var. Sadə şüşə qaldırandır, abişqamızdır, yəni elə fərqli bir şey yoxdur. Amma burada fərqli nəyimiz var? Bizim burada belə Opel sürən qaqaların dəstindəndir, siz rəyimsiniz. Burada bir qırmızı tutacağımız var, bu tutacağın üstünə əlavə olunub. Orijinal Recaro oturacaqlardır, amma onu deyim, rahatdır, yəni. Məsafəsi, baş məsafəsi çox yuxarıdır. Hardasa belə deyim, 1.85 adam rahat oturar. Diz məsafəsi biraz dardır. Yəni oturacaq normal səviyyədədir. Belə rahatçılığında bir söz yoxdur amma. Ortadan atılan həmişə qol altımız olurdu, bunda yoxdur. Təəssüf ki, burada belə xırda bir cibliyimiz var. Yəni standart ailə maşınıdır. Keçək ön hissəmizə. Gəldik avtomobilin sürücü üçün nəzərdə tutulan önəmli hissəsinə. Yəni orijinal Recaro oturacaqlar olduğu üçün bir dənə tək burada Recaro yazılsın. Oturacağın rahatçılığına heç bir söz yoxdur. Belə adamı burada qucaqlayır bu yan qolçaqlar. Bu əsasən BMW modellərində olur. Və bizim Recaro oturacaqlarımızda 2008-ci il üçün maraqlı bir funksiya var. Bir dənə bax, buranı çək. Gördüyünüz kimi, yəni bu təzə modellərdə əllə deyil, belə var. Daha sonra bir dənə də burada var. Oturacağın bax, oturacaq şişir. Yəni 2008-də Opel mühəndislərinin fikirləşdiyinə bax. Və hətta bir dənə də var. Onu indi içərdən göstərərsən. Gəlirik bu hissəmizə. Burada bizim zavod gördüyünüz kimi OPC modellərində içəridə gəlir. Abifqamız deyim sizə, daha dəqiq olsun. Yan şüşələr güclərin idarə olunmağı, şüşənin qaldırılmağı, tutmaq üçün belə bir yerimiz var. Səs sistemimiz də sadə səs sistemidir. Yəni elə bir güclü bir şey yoxdur. Burada bizim multirolumuz var. Gördüyünüz kimi. Zavod OPC-nin orijinal priboru var. Gördüyünüz kimi mavi dekorları iləndir. Keçək içəri, içərdən də göstərəcəm sizə. Gəlirik interyer, yəni orta konsol hissəmizə. Burada bizim belə atkı qabımız var. Atkı qoymaq üçündür. Tutacaq əvəzinə atkı qabından istifadə olunub. Bir dənə istirən maşını xodlayım sizlər üçün, onu da tam dəqiq göstərim. Mexanikadır, 6 iləri 1 geri, belə deyim. Xalasta eləyirik. Bir dəfə start stop. Hazır, xodlandı. Səsi qəşəngdir amma, səsimi bəyənirəm. Yəqin ki, bu egzoz başlıqlarına görədir. Gəlirik içəri hissəmizə. Burada hər tərəf üçün oturacaqlarımızın 3 pilləri isidilməsi var. Yəni 2008-ci ilin maşınıdır. Nəzərinizə bir daha çatdırıram. Burada bizim qapımızın kilidlənməyidir və sport rejimi var. Sport rejimdə nə olur? Avtomobildə sport amortizasiya rejimi özün belə deyim tənzimləyir. Siz sağa sola aşmırsınız da yüksək sürətlərdə. Qaz yumşalır və rolumuz da biraz təbii ki, yüksək sürətlər olduğu üçün bərkiyir. Orta hissəmizdə bizim nəyimiz var? Avtomobilin motorunun temperaturunu və akkumulyatorun belə deyim işlədiyi səviyyəsini göstərmək üçün olan bir takometr deyim də sizin üçün belə deyim. Səhvim varsa düzəldərsiniz. Elə bir şeyimiz var. Başqa avtomobilin hissəsində sizə göstərəcəyim çox bir şey yoxdur. Bu arada çokumuzdur burada belə. Sonra telefon tutacağı üçündür. Avtomobildə gördüyünüz kimi mexaniki skorçlar başlığı və orijinal OPC-nin başlığıdan ki bu tapılmır, yəni nadir bir şeydir. Burada bizim belə bir dənə cibliyimiz var və bu da siqaret çəkənlər üçündür. Çəkməyin, tövsiyə olunmur. Avtomobildə kondisioner, pec falan hər bir şey öz yerində. Multimedia sistemimiz, belə balaca bir ekranımız var. Burada 30 və 50 sürətləri görürsünüz, qırmızı rəngdədir. Səbəbi isə odur ki, avtomobil Alman istehsalıdır, Almaniya üçün nəzərdə tutulub. Siz Almaniyada da əsas sürət limiti belə deyim 30-dan 50-dir də, Mercedeslərdə falan da var, görmüsünüz belə xəttdə olur. Siz həmin sürəti keçməyəsiniz deyə, yəni sizə bildirmək üçün digərlərindən fərqli olub.
Avtomobilin probegi də 276 mindir. Yəni 2008-ci ilin maşınına görə nəzərə alsaq ki, bizim 94-cü ilin Opel 500 mindədir. Yəni məncə yaxşı göstəricidir. Kiçik bir dənə avtomobilin səsinə də qulaq asaq. Bir dənə səsinə qulaq asaq. Ver. Özünə görə qəşəng səsi var bunun da. Dostlar, bir videonun da sonuna gəldik. Kanalıma like atıb abunə olmağı unutmayın. Bu avtomobil haqqında fikirlərinizi və hansı avtomobili bu kanalda görmək istəyirsiniz, rəy bölməsində yazın. Bir-bir hamısını oxuyub cavablandırıram. Sizi də maşından baş-başa buraxıram.